Yuhu Kimi serialı başlayır. Akşamın xeyir. Hər vaxtın xeyir. İçkisimsən? Hə, boş şeydir. Bir bakal peyve içmişim. Qadan almaya Fəxri. Niyə çili maşın sürürsən ki? Saxla görməyi. Evdə kim var? Evdə hamı. Gülşən getmişdi ki? Yox, o da buradadır. Eşik gör nə deyirəm. Heyrə pula tarım. Görsən götürüm, özünü görməməyiz deyə vur. Anama da deyərsən. Zarya özüm yazacağım. Aha. Mən maraqlı görüm. Gülşən yerdən pulu tapanda nə qararaqdır? Niyə görə bilirsən ki, Nayfəxri? Mən o Gülşənindən gözüm suçmur. Məncə oğurluğu eləyib. Başa düşdün? Sərnəz xanıma nə deyim? Zarya niyə yazdın? Sana dediyimi de yazdım ki, yerə pulu tacım. Gördün götürüm. Akşamınız xeyir. Akşamın xeyir, hoş geldin. Sağ ol. Qadan alım. Burada oturasın, yoksa qonaq otağında? Atam orada oturub. Qonaq otağında. Onu orada getirersiniz. Baş. Mənə də mesaj yazıb. Hələ səhər dedim, başa saldım. Bilmirəm bu yenə nə hoqqadı çıxardır. Sərvinas xanım bəlkə düz deyir. Ola bilməz ki. Sərvinas xanım, divanın yanına 100 manat düşüb. Görən kimdən düşmüş olar? Sizin deyil ki? Yox, mənim deyil. Mənim de deyil. Onda ya çınardan düşüb ya da ver aparım, soruşum görüm nə deyir. Of. Sənə nə olub, ha gülüm? Heç nə, mən heç nə olmayıb. Sağ ol, Gülşən. Halal adamsan. Çox sağ ol. Az onların pulu mənim nəyimə lazımdır? Özü de bura bax, bunlar da kefdir. Gah evlərindən qız litir, gah da evlərinə pul səpirlər. Nə bilim bu? Bu nə hərəkət deyilirsən, hə? Sən götürdün? Yox, şübhələndiyin arvad gətirdi, verdi. Nə olurdu? Nə söhbət? Bu nə buldu? Oğlumuz dedektivlik eləyir. Pulu yerə atıb ki, heç kim götürməsin. Qoy görüm, Gülşən tapanda nə inəyəcək? Götür pulu cibinə qoy. Özündə bir də belə qələt eləmə. Bu nə hərəkət deyilirsən, ha?
Şüphelenirdim dedim. Burada pis ne var ki? Yokluyordum. Kimi yokluyorsan Hasan? Nete yani kimi? Semede əsəbi sən deyə heyfini anasından çıxmaq istəyirsən ha? Ne? Zəhri var! Çınar, kışkırma, eşidər. Gördün niyə belə eləyir? Hı? Dərinə getmə. Nətəriyan dərinə getmə. Niyə getməyim ki? Görmüsən, şəkil məsələsi ortaya çıxandan yatağan ilan kimi fısıldayır. Çınar. Çınar! Əzəl gündən bilirdi ki, o qız hansı yuvanın quşudur. Qardaşı axşın olandan nə gözləyəsən, hə? O şəkil çəkən də kimdirsə də, imkanı daxilində olanı çəkin. Blokun qabağındakiləri çəkin. Sən nə bilirsən ki, onlar içərdə nə hoqqadan çıxıblar? Hə, məni yandıran budur öyle, məni yandıran budur öyle. Gör bu kimin fikrini eləyirdi, Sərim Ulasın. Ata! Kes sesi ki! Hele dilin de bana danışma ha! Senin evinde senle ne hokkalardan çıkmışız ha? Çınar! Ne deyip senin sakkızını uğradı ki kapını yüzümüze açmadın? Ha? Ha sen kanmadın ki senle min hokkadan çıkan kız sabahta başkasınla tükküldeşecek. Sen deysen bunu. Ben deyirəm! Ya sen benden Esmer'le min hokkadan çıkan kişi. Sən mən qınağa səksən? Abırsızlıq eləmə. Abır güdmək yaxşı şeydirsə, hamımız abır güdək də. Fəxri qadın alın, hara getsən? Hara getdi abı? Aldın payını. Şuan üzünü qaşıma, altını çəkərsən. Fəxri!
Xata savaşdı. Hansı xatadan danışırsan sən? Sən niyə belə edirsən? Sənin evin adam gələ bilməz? Məryəm, əzizim, bilsən nətərdir. Atamın xasiyyəti biraz belə tünddür. Nəyə nətər deyək sevirməyini tutmaq olmur. Dedim birdən bizi görər tək evdə. Day məmsal sözüm yoxdur. Taksi çağırmısan? Taksi yiyir. Maşın orada. Və bu vəziyyətdə sən maşın sürə biləcəksən? Əlbəttə. Elədir, sonda ağırlığını niyə üstümə salmışsan? Fürsətdən istifadə edirəm də. Əlim imkan düşür. De ki, ürəyimizə dök. Ağırlığını üstümə salmışsan. Daha çox kimin ürəyincədir görünür. Mən sənin ürəyimin üstündə gəzdirərəm. Əyrim cipsdə olsa belə. Sən həm də dil qəhrəmanıymışsın. Gəl. Evdən tələsiz çıxdı. Heç ağlıma gəlmədi. Üzüyü götürsəydim, məmuriyyətlə barmağına baxardım. Anan yaxşı adam. Sağ ol, atamın başım. Orada yatmağa divan zat var. Ay bala, havalar soyuyur, soyuq olar. Maşına otur gəl evə, yat adam kimi dincəl. Onsuz da biz hamımız çıxıb, hər kəs gedir öz işin dalınca. Gəl yoğun elə dincəl. Fəxri ilə danışırdın. Harada qalıb? Qardəndə. Buna bax, indi acıq eləyib nə qədər gəlməyəcəyə bə. Neçə vaxtıydı mənə təəccübləndirirdi. Öz-özümə deyirdim ki, nə əcəb uşağım yüzünə gəlmir. Axır ki, deşildim. Buna da him lazımmış da, Sərmin az. Ağzından söz çıxmamış, burnunu salladı, çıxdı, getdi. Nədir? Nə tərs-tərs baxırsan mənə? Atayım da danlaya bilmərə, Sabahınız xeyir olsun.
sabahın xeyir kızım. Dərsə gedirsən, hə? Bəli. Mən də çıxıram. Gedək yol üstü düşür demək sənə. Yaxşı. Yaman susuzlamışam. Bir dənə çay içim. Mən süzüm də Sərinəz xanım. Yox, yox. Narahat olma. Özüm süzəcəm. Sərinəz xanım, onlar bir söz soruşum. Onlar niyə olmur, Aygül? Soruş. Dünən axşam müəllimlə Fəxri niyə üstə dalaşdı? Qızı söhbət idi. Yox, Aygül, bu başqa problemdir. Bizim evdə yenə düyün-düyünə calanıb. Sərinəz xanım, olar mən gedim. Hara? Səmədlə danışdım, gəlir. Gedim evdə biraz hazırlıq görüm. Neçə gündə evdə yoxam. Elədirsə, get də. Sağ olun. Səməd də gəlir. Bugündən öz evimizdə qalacaq. Sağ ol, Aygülü. Yaxşı yol. Çınar bunu hardan gətirib caladı evə? Fəxriyə zəng eləməmsən bu günləri? Xeyr. Nahaq yerə. Gərək deyilin, gəlib sən apararım. Utandım Çınar'ıma, əziyyət vermək istəmədim. Çox nahaq. Nə əziyyəti var, ay qızım? İnanıram ki, zəng eləsəydin, gəlib səni götürərdi, özdə böyük məmuniyyətlə. İndi ola bilər ki, axşamki söz-söhbətə görə utanıb gəlməyib. Yoxsa Fəxri belə şeylərdə diqqətli da. Dərsdən çıxanda zəng elə, qoy gəlib sən aparsın. Yaxşı qızım. Yaxşı. Ümumiyyətlə, əminin səndən bir xahişi var. Sən çalış bu aralar, Fəxriyə diqqət yetir. Onun bu saat buna ehtiyacı var. Səbəbini mən demirəm. Sən öz münasibətini ondan daha yaxın elə. Çalış özündən eşit. Qoy özü danışsın. Olar qızım. Olar. Təala. Sabahın xeyir. Belə tezdən nəcə? Gecəm burada qalmışam. Niyə? Dədəmlə yenə sözümüz düz gəlmədi. Axşam bərk ağızlaşdıq. Nə istər? Sən demə, şəkil söhbətini atam da bilirmiş. Üzümə sırpağa bəhanə axtarırdı. O hardan bilir? Mən hardan bilirəm, o da oradan bilir. Cövdək göstərir. Bari kimdə yəsdik. Deyirsən, axşamı da burada qalmışam. Çörək yemirsən, hə? Onsuz da yadımdan çıxarda bilmirdim. Dədəmin də deməyə elə bil, odun üstünə nöyük döktü. Görək gəlmiş olaq. Kim? Məryəm. Məryəm haradadır ki? Səncə pisləkən çağırdır, ilətdir. Otaqdayım. Başqa iş nə yox, iş dağımız adım yoxdur. Yaxşı.
Məriyəmə zəng edirdin? Nə deyirdin? Zəhzadım. Yanıb yaxırlam, qardaş. Anam öyrənim ki, çıxıb gev Türkiyə qardaşın yanına. Niyə yanıb yaxırırsan ki? Gedə bilməz ki, qardaşın yanına gedib daha. Hə, ona yanmıram, ha kişi. Məni yandıran Səməd deyə, o da Türkiyədədir. Bir yerdə gediblər. Yəqin ki, yoxsa Səmədin ölüm azıb Türkiyədə. Qardaş, sən danışandan səsimi çıxartmıram. Amma inanma. Ola bilməz, Fəxri, ola bilməz. Məryəm hara, Səməd hara? O qız heç vaxt elə iş tutmaz. Deyirsən mi? Sən önünə fikirləşirəmsə, onu deyirəm. Həyatı boyu inanmaram. Burada nəsə başqa bir iş var. Mən sənə ağır vermək istəmirəm. Nə də ki, mənim bu söhbətə qarışmağım düzgün deyil. Özün bilərsən, amma mən inanmıram ki, inanmaram. Əvvəli oradan başda ki, səhv eləmirsən. Nəyi? Niyə ki, söhb gəlirsən? Otur açıq söhbət elə də. Şəkir göndərmədən güyən olur ki. Ciddi deyirsən, hə? Vallah, mən olsam elə eləyərdim. Sən niyə yadından çıxıb ki? Məryəm bilirsən hansı Məryəmdir? Səmədi bir kəlmə sözə görə vurub yerə sərmişdi. O qız onu yaxın buraxmaz axı. Düz demirəm. Sən mən sakitləşdirməkdən ötürü belə danışdın. Yox, sən öl. Nə fikirləşirəmsə, onu deyirəm. Sən bir şeytan deyir, dur get Bakıya. Deyirsən, şəkil də göndərmirsən, hə ona? Hə. İndi təsəvvür elə, gör qız nə göndəri. Get, otur, açıq söhbət elə. Hə, hə, yox, yox. O şey qaldı Türkiyə məsələsində, ona heç inanma. Məryəm Səmədlə Türkiyəyə gedibsə, bə Türkiyə hara gedib? Boş söhbət. Sağ ol, Müşfiq. Gedirsən, hə? Birbaş Bakıya. Şərqə, Fəxri gəlib gedir bura? Bəli, müəllim, tez-tez gəlir bura. Səmədlə maraqlanıb heç? Yox, müəllim, eləcə soruşdu ki, hanı o? Dedim, yoxdur burada, Türkiyəyə gedib. Hə, Türkiyəyə getdiyini bilir? Bəli. Şərqə, onda mən sənə bir balaca tapışırıq verir, nəzarətdə saxla. Bu günləri Səməd gəlir mən? Bəli, müəllim, bilirəm. Mənə deyib. Ay, sağ ol. Səməd burada olanda, Fəxri gəlib eləsə, sən çalış ki, ondan üzə gəlməsin. Nəsə olub, müəllim? Yox, elə bir əhəmiyyətli bir şey yoxdur. Bizim Fəxri bir qız istəyir. Araları deyib. İndi də işitirəm ki, həmin qız Səmədlə görüşür. Hı. Deyəsən, şəkil zaça etdiriblər. Onu da paylaşıblar, o da gəlib bizim uşağın gözünə deyib. Ehtiyat edirəm, hə? Deyirəm, birdən Səməd burada olanda Fəxri gələr. Hələ, nə isə bəxanə eləyər, davadalaşsalar. Bax, elələ ki, onlar üzə gəlməsin. Siz o polis qızı deyirsiniz. Kapitan olmalıdır. Adı da Məryəmdir. Sən tanıyırsan bunu? Bəli, Fəxri müəllimlə neçə dəfə gəlib bura. Tapışırıb, özü də şəxsən özüm qulluq eləmişim. Hə. Daha gəlməyəcək Şərqiyə. Qız işini Bakıya dəyişir. Ona görə deyirəm ki, birdən Fəxri gələr bura, əsəbini Səmədin üstə dökər. Başa düşdün? Bəli, müəllim, başa düşdüm.
Cövdət, qadan alım zəh vurmuşdum, aşmadım. Yəqin məşğulsan. Gör, gör bacı sənə nə deyir. Bacının sənə işi düşür. Bacı qurban, o məni qorxduğun dükan vardı, lambat dükanı. Yəqin onun yəsindən tanışsan. Sənə ona deyir, verdiyin üzüyü satmaq istəyirəm. Birdən aldadarlar, ona bir qiymət qoysun. Bacı yazıqdı axı. Sən nə qanmaz adamsan. Demədim mənə zəng eləmə. Demədim nömrəmi sil telefondan. Köpək oğlu. Bir torba qızıl aparandan sonra səsin nə gör çıxır? Gəl bir məni tanıma. Haramızada. Salam Fəxri. Hələ kimə salam. Səmətlə danışmamısan? Zəhsad eləməyib. Elə bir az əvvəl səs göndərmişdi. Nə deyirdi? Gəlir. İstəyirsən səsi açım, qulaq as. As görüm. Şərqə xanım salam. Oteldən çıxdım, aeroporta gedirəm. Gün ortaya orada olacağam. Evə getməmiş gəlib işə dəyəcəm. Yəqin orada olarsan da. Salam Səmət, salam. Əlbəttə işdə olacağam. Nə vaxt gəlsən, buradayım. Aydındır. Gələn kimi sən deyən söhbət eləyəcəm. Yaxşı. Mən Şamil. Ay, əcəb eləmsən, xoş gəlmişsən, səfa gətirmişsən. Aha. Hə, bu deyə, bu deyə. Hə, yaxşı. Frəngiz, Şamil gəlib, bir dənə tez çay tədarik elə də. Şamil kimdir, ev yiyəsi? Ədə sevdanın kürəkəni. O, xeyr ola. İndi deyim, evinə niyə gəlmişsən? Nə bilim, gəlib də, gəlsin görək nə deyir. Şamil, xoş gəlmişsən. Keç içəri, gəl. Yox, Teymur kişi. Elə bir kəlmə burada deyim. Yox, yox, yaxşı alınmır axı. Qapıdan niyə qaydasan? Gəl içəri, gəl, gəl. Hoş gelmişsiniz. Buyur Şamil, geç. Belki oturaq. Elə həyətdə də deyə bilərdim. Daha deyirsən, oturaq. Oturaq da.
İşler necədir? Hələ də Rusiyadasın, yoxsa qayıdıb gəlmisən? Ha, oradayım. Uşaqlar da yanımdadır. Pazar günü gəlmişim, toya çağırmışlar. Habil dayı zəng eləmişdi. Biraz oradan buradan danışdıq. Sən demə, Ləmanı boşamışsınız. Habil elə dedi. Elə deyil. Ayrılmayıblar. O ayrılmağını ayrılıblar, amma məsələ sənin bildiyin kimi deyir. Teymur ki, nə fərqi var? Nəticə ki, mən deyəndi. Yaxşı. Başa düşdüm. Qoy olsun. Nəticə sən deyən kimidir. Davranışından belə görürəm ki, evə görə gəlmisən. Həh, yaxşı ki, boşa düşdü. Bir aydır qızı boşamısınız. Nədənsə mən heç yadınıza düşmürəm. Bir dəqiqə xahiş edirəm. Şamil, gəl azı danışıb birbirimizin xətrinə dəyməyək. Ləman sənin yoldaşının dayısı qızıdsa da, Cövdətin də əmsi qızı düşür. Həyatda hər şey olur. Boşanmaq məsələsi də sənin bildiyin kimi dövr. Gəl sözü uzadıb qiymətdən salmayaq. Ev boşaltma lazımdır. Bəli, satıram. Satırsan nə yaxşı. Qiymətini deyil, biz alırıq. Yox, sizə satmıram. Niyə? Bizim pulumuz puldur. Kürəngiz, gel mətbəxə. Niyə? Bizə satanda nə olur ki? Olmur da, Teymur kişi. Olmur. Qızını bədbəxt eləyib, özü ilə də qonşu olmaq istəyirsiniz? Bunu Habil dayın dedi. Yox. Buna Habil dayı deməyim. Mən özüm bunu başa düşəcək yaşdayım. Ha. Onda Habil dayın əvəzində danışma. Nəysə, onsuz da danışmağa bir şey qalmadı. Bura gələndə Sevda xala xahiş elədi ki, sizlə sərt danışmayayım. Bir ayda sizə vaxt verim. İndi aydın oldu. Onda əm qızına mənim adımdan təşəkkür eləyərsən. Deyərsən ki, əmin oğlu dedi ki, hörmətinə görə çox sağ olsun. Cövdətin zənginin istisi getməmiş hörmətli əmin oğlu iç yüzünü açdı. Onu Sevda doldurub göndərib. Habilin bundan xəbəri yoxdur. Sevda kimdir? Habilin bacısıdır da. Ərgəmişən düşüb Efrəngiz. Baltala. Nəyi baltalayacağım? Olan deyirəm də. Bu Sevdanın sözüdür, Habilin sözüdür. Onlara evi satma. Bilirsən, o nə deməkdir? O deməkdir ki, yəni onların üzünü görmək istəmirəm. Seva, bağışla, biraz ləngidim. Nahar eləmsən? Hə, canın sağ olsun. Onu da xahiş edirəm, bir pür rəngi çay gətir otağa, qalxıram. Hə, buradayım, buradayım.
Neyi niye bildin? Nuş olsun. Satabildin. Sabah bana az şöyleceğiz. Hamsının pulu ile bu elədi. Yo, bu yarısıdır. Hamsın götürdü dediği yerde kalanını da hisse hisse vereceğim. Sana ne oldu? Ne oldu bu gidiş Murtuz'un son gidişi olan? Denizde bir kasırga kopa. Fırtına götürüp onu çırpa denizin düz ortasına. Balıklara da yem ola. Atladım bak. Neçə mərtəbəli qarğış oldu. Özü də yaman ürəklə dedin, he? Əlim gəlmir də. Bu qədər pulunu verməyə əlim gəlmir. Qanını qaşığa qoyub pul qazanan sən, hazıra nazır o. Adamı yandırır da. Əşi, canın sağ olsun. Əvəzində sənin qulağın dinc olacaq. Biz pulu küləyə soğurmuruq ki, xoşbəxtliyimiz üçün xərcləyirik. Bu qədər pulu harada saxlayacaqsan? Bizə aparacaqsan, yoxsa öz evinizsən? Yox, yox, evə apara bilmərəm, ancaq sizdən. Mənim işdən çıxmağıma elə xeyli var. Bu qədər pulu üstümdə gəzdirmə. Gəl, açarı verim, apar, qoy bizə. Yox, yox, yox. Ged, icazə al, birlikdə gedək. Hələ yol üstü asan xidmətə də dəyməliyik. Ora niyə? Ged, icazə al, deyəcəm. Ala bilərsən icazə. Hə. Onda xahiş edirəm, ged. Salam Ulviz bibi, hoş geldiniz. Salam ay Müşfik, ne dersen. Çınar'dan danıştın, dedi buradadır. Bəli, bəli, buradadır, kesin. Gəl, Ulduz, gəl, gəl. Xoş gəlmişsən. Xoş günün olsun, qadına. Belə xeyirli olsun. Allah çox-çox xeyir versin, mübarəkdə. Keç, əyləş görüm. Əyləş. Gün hardan çıxı, vay bala? Sağ halal olsun da, Ayçınar. Axır ki, dediyini elədin. Demişdin, qaytarıb alacağım, aldım. Belə xeyirli olsun. Şükürlər olsun ki, indiyənə qədər nə demişəm, Ulduz. Sözümü tutmuşam. Yenə Fəxrinin adını aldın? Yox, bu dəfə öz adımı almışam. Amma işin başında Fəxri durur o. Gələndə görmədim, yox idi burada. Gəlməmiş zəng eləyib Müşfiqlə danışmışam. Yəqin Fəxri müəllim xəbər tutub gəlişimlə, aradan sürüşü tutub. Ulduz, dünən axşam biraz danladım. Qardaşın oğlu küsüb mənlə. Yenə nə oldu, Ayçınar? Sən canın oğlu. Ulduz, bilirəm ki, sən məni heç vaxt ələ verməzsən. Ona görə də səndən açıq danışacağım hər şeyi, necə var elə. Ayçınar. Sən özün yaxşı bilirsən ki, mənim Məryəmlə heç vaxt xoşum gəlməyib. Aha. İndi bizim Fəxri 48 olub 450 yapışıbdır bu qızdan. Balam, əl çəkmir ki, çəkmir. Ha. Mən də bir 3-5 manat pul xaçlayıb, Məryəmin kəndirini kəstim. Nə qardın ki? Bir adam tutdum. Bu da maşallah olsun, fərasətli çıxdı.
Fəxri ilə Məryəmin arasında bir xəndək qazdı ki, indən sonra onlar bir-birinə çətin yaxın gedərlər. Xəndək qazıb nə qardın ki? Nəsə, Ulduz, bu söhbətin başını bırax, bu söhbət bitdi. Sən yaxşı ki gəldin, mən səninlə başqa şeyin haqqında məsləhət almaq istəyirəm. Deyirəm, gəl bir məsləhətləşək bunu. Hayca. O, Fərqin qızını tanıyırsan da sən? Sizdə qalan. Ay, soğul, Zara. Ulduz, mənim gözümü elə tutub, elə tutub. İstəyirəm bunu Fəxri yala. Ağlın nə kəsir? Bax, o Sərvinazla yaxşı yola gedər. Özü də belə diribaş qızı oxşuyur. Sən elə fikirləşirsən? Bir sən elə deyirəm? Yadındadır. Fəxri maşının açarını ona vermiş. Hə, yadımdadır. Ay, sağ ol. Bax, onda Sərvinaz yaman cırnamışdı. Elə? Bəli. Ona görə fikirləşirəm ki, Sərvinaz bu işə qol çəkməz. Sənin qardaşın ölməyib ki. Hələ ki, o evdə mənim imzam daha keçərdir, Ulduz. Deyirsən də, Ayçınır. Sərvinaz razı olmasa, bu işi elə buracaq ki, heç xəbərin də olmayacaq. Sən məni qəsdlə cırladırsan, Ulduz? Mən olanı deyirəm də. Sən Sərvinazın söhbətini saxla, onu sonra danışarım. Sən madenən görün, bu məsələdir, bu məsələdə sənin ağlın nə kəsir? Mən nə deyim? Özün deyirsən ki, dədəsinlə əskərlik vaxtından tanışsın. Hə. Ay, sağ ol. Qızlar neçə vaxtı gözünüzün qabağındadır. Bir əyər əysi olsaydı, yəqin bilərdiniz. Sən də gözün tutubsa, belə Allah xoşbəxt eləsin. Toyunu ilə bibi kimi gör gəlib, nətər qol qaldırıb oynayıram. Dəqiq. Çinarın canı üçün. Onda axşam gedirik, bu söhbəti eləyirik. Gəlməyinə gəlmi, amma axşama hövsələm çatmaz. Mən gedim, Sərvinazdan ikilikdə də danışım. Həm də deyirdi iş yerini dəyişib, gedim bir göz aydınlığı verim. Onda axşam mütləq gəl, bu məsələni həll eləyək. Səndən səs çıxmır. Vaxt gedir, ha. Gəl, ay yel, beyin, gəl. Gəl gör sənin başına nə oynaşıram. Buy, Səməd, xoş gəlmisən, xoş gördük. Həmişə gəzməklərdə... Salam, Şərqə xanım, salam. Xoş gününüz olsun. Nə var, nə yox, Şərqə xanım? İşlər necədir, nə yenilik var? İşlər hər şeyə əladır, hər şey öz qaydasındadır. Amma isti-isti bir xəbəri deyim, sonra yadımdan çıxacaqdır. Əla bağ yeri satırlar, burada Hacı kənddə. Əla vəziyyətdədir, iki də dolu meyvə ağacları. Ev iki mərtəbədir, dediyi qiymət heç inan ki, onun içini mebelləri eləmir, ha. Mənə deyəndə, dedim, müdürümüz yoxdur burada. Gəlsin, deyərim, əla fürsətdir. Neçə deyirlər? 70-ə deyir, amma əlində pul getsin, yəqin ki, biraz indirmək olar. Deyirəm, maya belə şeydir, bax.
Adamın əlində pul ola, keçiləsi şey deyil. Keçiləsi deyil, keçmə də. Al qoy ora, nə ziyanı var? Ha, məndə o qədər pul nə gəzir, Allah səni saxlasın. Yəni, əlini sıxıb biraz hərəkət eləyənməzsən? Ha, əlini sıxım, axı nədir? Mən heç ona yaxın düşəm nərəmə. Əgər belə aşağı qiymətə verirlərsə, müəllimə deyə götürsün də. Yox, lazım deyil. Kişi birdən gedib baxmaq istəyər. Onlar da satmış olarlar. Sonra yalancı çıxaram yanında. Neysə, bu söhbəti bağlayaq. Müəllim demişsən, müəllim gəlib getmir buralara. Gəlir, biraz əvvəl də buradaydı. Və Fəxri? O da gəlir, o da bugün buradaydı. Özü də heç vaxt atasınla gəlmir, gələndə tək gəlir. Özünü nə tərəf alır? Fəxrin deyirsən? Hə də, nə danışır, nə deyir? Mənə soruşurub heç. Sən bir yaxşı ki, özünü söz saldın. Bayaqdan bilmirdim heç necə deyim. Bir dəqiqə otur. Sən otur hələ. İndi deyəcəm. Bugün səhər tezdən saat 8 işləmiş. Məryəm mənə zəng eləmişdi. Yaman hirsli danışırdı Səməd. Mən o qızı çox görmüşəm. Burada çox olub. Dəfələrlə söhbət eləmişəm. Amma onu heç belə bu vəziyyətdə bu qədər hirsli görməmişdim. Nə deyirdi ki? Şəkil deyirdi. Sən nə sonunun şəkilin var. Aləm dəyib bir-birinə. Evinizə adam göndərib. Allahdan evinizdə heç kim olmayıb. Ona görə mənə zəng eləyib. Deyir, Səməd hardadır. Sən nə dedin? Dedim, yoxdur burada. İşlə əlaqədar olaraq Türkiyəyə gedib. Tapşırdı ki, gələndə mənə xəbər elə. Səməd, o nə şəkildir? Hansı şəkildir? Hə, nə şəkil deyir? Səməd, o nə işdirsə, səni xata girir. O qızın danışığından hiss elədiyimi deyirəm, ha. Bax, ha, o qız polisdir, çiynində pagon gəzdirir. İlişərsən, heç kim səni qutara bilməz. Nə işdirsə, çalış bu başdan həll ilə qoyma uzansın. Səhər danışanda gördüm, səsi titriyir. Yalvar yaxar eləyib, biraz sakitləşdirdim. Dedim, Səməd yaxşı oğlandı, mən onu mərfətli oğlan kimi tanıyıram. Gördüm, sözüm təsir elədi. Bax, qərarını özün ver. Nəsə köməyim dəyə bilərsə, mən hazıram. Sən münasibətin nətərdə olun? Çox yaxşı. Bura gələndə həmişə qulluğunda özüm durmuşam. Xətrimi çox istəyir. Hələ bir sözümü yerə salmayıb. Şəriyə. Haycan. Mən də bağışda nətər gəlib deyəcəm. Zibilə düşmüşəm. Zibilə saldılar mən Şərqiyə. Düşmüşsən ya salıblar? Salıblar Şərqiyə, salıblar. Daha doğrusu saldı. Kim? Cövdət. Neyniyib ki? Bilirdim, mənim də başıma kül bilirdim. Bilirdim ki, eləmək olmaz, təhlükəli işdi. Həm təhlükəldi, həm günahdı. Əclat gədə nə qədər danışıb beynimi yedisə... Yaxşı, Səməd, sakitləş. Özünə əla al. Otur, mən bir stəkən sənə su gətirim. Deyirəm, nə yaxşı Məryəm mənə zəng elədiyi. Qoy bir stəkən su gətirim, sən sakitləş, rahat danışarıq. Əcəbət, yaxşı düşdün əlimə. Ay, evdə kim var, kim yox? Ey, alagöz Frəngiz xanım, haralardasan, bir səs ver. Bir hay ver, görək haradasan.
Ey bu evin hem kızı, hem gelini, hem hanımı. Aa, yine kılıncını çekti üstüme. Kurbanı olduğum o ala gözler. Yine cəllad olup durdu kastıma. Kalem kaş altından piyala gözler. Bu nedir? Bu canım sana desin, İsmaillı'dan kent toyu. Zagatala'dan qoz. Ağdam soğanı, Bərdədən turşu məxsusi. Salat üçün də Gəncədən göy-göyərti almışam və sair və ilaxır. Xahiş edirəm, axşama ləzzətli bir ləvəngi pişir. Ətri evi götürsün başına. Bəlkə ömürgün yoldaşının burnu yerdən qalxdır. Eh, demə Frəngiz, narahat olma, ona elə bir hədiyəm var ki. Görən kimi qırışığa asılacaq. Yox, Cövdət, inanma. Bugün Teymura elə bir hədiyə eləyiblər ki, bu yaxın vaxtlarda çətin bizim qırışığımız açıla. Nə olub ki? Bugün Şamil gəlmişdi. Sevdanın kürəkəni? Hə. Aha. Gəldi, dedi, çıxın evdən. Dedi, evi satıram, boşaldım. Giriş sözü olmadan elə birbaşa? Bəli. Atan istədi biraz hal-əhval tutsun. İmkan vermədi. Habil necə onu doldurmuşdusa, atanın sözünü ağzında qoydu, sözünü deyib çıxıb getdi. Atan çay zat da dəmlətmişdi. Apardım, qoydum qabağına, əlini də vurmadı. Dedi ki, bir ay vaxt verirəm, boşaldın evi. Teymur nə dedi? Teymur istədi biraz şeşələnsin, ona da imkan vermədi. Nə dedi ki, Teymur? O dedi ki, evi satıram, boşaldım. Atan da dedi, satırsansa biz alırıq. Dedi ki, mən sizə satmıram. Bu qədər sərt? Bəli. Dedi ki, ləmanı boşamısınız, çıxın mənim evimdən. Boşamısınız? Ha, Habil belə deyib. Sağ ol, Habil ki, Teymur axır ki, aldı payını. Yenə də kürəyini yerə vermir, he? Deyir ki, Habil belə söz deməz. Sevda öyrədib onu. Nəşə nə fərq edir? Sevda, Habil, bazı qardaş deyirlər. Ay, dilinə quzu kəsib. Elə eyni sözü mən də dedim. Onda nə dedi? Heç nə, çıxdı siqaret çəkməyə. Sözün düzü, atana çox yazığım gəldi. Çox pis olub. Mən də hirslənib biraz danışdım. Sonra gördüm, düz eləmirəm, heç nə demədim. Üç siqaret dalbadal çəkdi. Sonra da dedi ki, gedirəm kirayə ev axtarmağa. Belə fikirləşirəm ki, heç bir ayda qalmaq fikri yoxdur. Ev tapan kimi çıxacaq. Yazığa çox pis təsir eləyib. Deməli, dedi ki, evi satıram, amma sizə satmıram, ha? Hə, bax, belə də dedi, utanmaz gözümüzün içinə. Neynək, canı sağ olsun. Biz Şamilin dərsini verərik. Necə? Frəngiz, xahiş edirəm, sən ləvəngini pişir. Mən bu məsələni həll eləyərəm. Necə eləyəcəksən ya? Ləvəngi saat neçəyə hazır olar, neçədə gəlim, onu denəm. Hara gedirsən? Mən kirayə ev axtarmıram, İran. Sən ləvəngini pişir. Öpüyarə. Buyurun. Bəy Sərvinaz, salam. Təbrik eləyirəm, çox mübarəkdir. Xeyri uğurlu olsun inşallah. Sağ ol, Ayıldır, sağ ol. Nə olur? Kətdən birbaşa bura gəlirsən? Yox, Çınarla görüşdüm, ünvanı da ondan aldım. Nə danışdınız? Sənə bir söz demədi. Axşam Fəxri ilə olan söhbətə görə belə bir kef sənə? Möhkəm dalaşdılar.
Bana dedi ki, eləcə danlamışam. Yox, ey Fəxr, söhbət deyil. Çınar qızıl barəsində sənə heç nə demədi? Nə qızıl? Gəl, otur, otur. Nə yaxşı gəldin, ey. Yaman narahat idim. Sən canın ol, vay Sərvinaz. Ağın dağlara, daşlara. Nəsə baş verir? Ələsgərin Bakıdakı evdən tapıb gətirdiyi qızıl var idi. Hə. O bizdə idi axı, evdə saxlayırdı. Hə, bilirdim. O gün istədim qaytaram. Əlimi atdım ki, qızıl yoxdur. Yoxdur nə day qız? Oğurluyublar, evə oğru girib. Dərd orasındadır ki, Gülü bütün günü evdə olub. Evə başqa adam gəlməyib. Kim götürübsə evdəki adamlardandır. Nə danışsan, ay qız? Evdəki adamlar deyəndə... Yəni, Gülü götürür. Aa, yox, əş, yox. Gülü elə şey eləməz. Həmin axşamı evdə adam çox idi. Çınar bilir? Nə bilir? O nə deyirmiz? Nə deyəcək? Əlimiz, ayağımız yerdən üzülüb. Bilmirik, neyniyək. Neyniyəsiz? Verin polisə. Evdə kim olub, hamısını çağırıb bir-bir dindirsinlər. Verə bilmirəm, ulduz. Polisə verə bilmirəm. Niyə? Polis soruşmaz ki, oğurluq qızıl sizdə nə gəzirdi? Of, Ələsgər hardan getdi, çıxdı yora. Dilim qurusun. Onu hardan göndərdim ora? Ələsgəri göndərdim deyəndə, burada pis nə var ki? Yəlsinin kim olduğunu biləndə gərək vaxtında qaytaraydınız. Düz-dürsən. Ağızsızlığımı əylədim. O gecə Ələsgərlə gələndə gərək verərdim, çıxıb gedərdi. Özdə Ələsgər deyir, adam yəni oxşuyur. Adı nə idi onun? Maksud? Elə o vaxtdan burada durub gözləyir? Yox, getdi. Öz qızılımı girov verdim, getdi. Vaxt qoyub ulduz. Siz neyiniyəsiniz? Bilmirəm. Bilmirəm, ulduz, bilmirəm. Yaman ilişmişəm. Hə, Fəxri. Şərgə Səmək gəldi. Hə, gəldi, görüşdüm. Çoxdan gəlib? Hə, xeyli var. Yanda heç kim yoxdur, Fəxri. Rahat danışa bilirsənmi? Hə, təkən. Fəxri, o sən dediyin söhbət elədim. Daş atdı başını tutdu ki, məndə pul nə gəzir? Yalan danışmırdı? Məncə yox. Əl çəkmədim, çox üstünə getdim. Dedi ki, elə yaxşı variantdırsa, gəl Çınar müəllimə deyək. Onu da bildim ki, həqiqətən pulu yoxdur. Yəni ki, onlardan şübhələnməyin yeri yoxdur. Nə oldu? Çox sağ ol. Elə buna görə zəng vurmuşdum. Gecən xeyrə. Hə, Zara. Axşamın xeyir. Dərsdən çıxmışam, gəlirsən? Yox, ey Zara, mən Bakıdayım. Harada? Bakıda. Təcili işim çıxdı, gələsi oldum.
Nə münasibətləndi? Bu gün bayramdır, Zeyba, bayram. Buyur, gəl. Nə bayramıdır? Qisas bayramıdır, əzizim, qisas. Buyur. Buyur. Çox sağ ol, amma başa düşmədim. Qisas bayramı... Maksudu nəzərdə tutursam? Ay qız, Maksudu yadından çıxardı. Gülü qoy bir yerə, gəl. Deyirəm, adamın işi gərək yuxarıda düzülüb qoşulsun, Əsəyla. Ürəyimi üzmə, dayı Cövdət, de görüm, nə olub? Mən sənə həddindən artıq minnətdaram, Zeyla. Mən bilirəm ki, Teymurun o hərəkəti məni bir yandırdısa, sənə 5 dəfə od qoydum. Amma sağ ol ki, üzümə vurmadı. Ay Cövdət, bağrım çatdadı. Zeyla. Qisas nəyin qisasıdır, nəyin bayramını eləyirik? Qaynatadan qisas alma zamanıdır. Teymurun yaxası kesib əlimə. Əyləş. Zeyba, o getdiyin ev var idi. Utanmışam, sənə deməyə, o əslində bizim ev deyildi. Bəs kimin evidir? Ləmanın bibisi qızının. Münasibətlərinin isti dönəmində Habil kişi təklif elədi ki, Teymur gəl, qonşu olaq. Bacım qızı gəlin evi boşdur, özləri Rusiyada yaşayır. Gəlin burada qalın. Teymur ki də bizim evi satmaq istəyirdi. Elə bu təkliflə üst-üstə düşdü, nəysə bizim evi satdı, biz köçdük bura. Yaşadıq, yaşadıq. Sonradan bizim orada müvəqqəti yaşamağımız Teymur kişinin yadından çıxdı. Çünki arxayın adamdır. O anadan rahat doğulub. Atan haqqında elə demə də yaxşı deyil. Seva, ikimizin canı üçün, üzünə demişəm. O pəstaha çıxartdığı gecə gəldim səni düşürdüm, qayıtdım, getdim üzünə dedim. Bəs səndən xahiş elədim axı. Mənə görə istəmirəm sizin evinizdə söz-söhbət olsun. Seva, bu mövzunu bağlayırıq. Enter. Təzə sətirdən, abzasdan. Keçirik qisas bayramına. İndi Teymurun qohumları gəliblər ki, evi boşaldın, satırıq. Yəni, bağda ərik var idi, Salam Məlik var idi. Əgər mənim evimə köçmək istəyirsinizsə, qurban da gələ bilərsiniz. Ay qız, yox, sən yozdun, hara getdin çıxdın? Valla ciddi sözümdür, mən lazım olsa gedib anamgildə qalaram. Yox, Seva, yox. Sənə də quzu kəsim, anana da, amma plan başqadır. Nə? Biz o evi alırıq. Hə, alırsınız, nə yaxşı. Sağlığınıza qismət. Yox, yenə başa düşmədim. Teymur cil almır, biz alırıq, ikimiz. Birdən atan... Atama deyiblər ki, sizə satmırıq. Yəni, kim olsa satarıq, sizə satmırıq. Düşmənçilik eləyirlər də. Deyirsən ki, yəni mən... Bəli. Sən alırsan, sənin adına alırıq. İmkan da var da, sağ olsun Maksud. Bəs atam biləndə... Hünəri var, etiraz eləsin. Nə deyib etiraz eləyəcək? Nə deyə bilər ki? Adam deyir ki, sənə satmıram da. Təsadüfən də sən almışsan. İndi təsəvvür elə. Sənətlər sənin adına, açarlar cibində, gəlirsən öz evinə. İndi nə deyib iyin eləyəcək? Cövdət. Zeyva, bugün qisas bayramdır. Telefonumu gətir, ev sahibi ilə danışmaq lazımdır, adı Şamil. Fikrin ciddidir. Teymurun canı üçün. Şamil, Şamil. Evdəndir? Yox, Maksuddur. Sən bir dəqiqə danışma görəm, bu nə deyir? Bəlkə nəsə əlinə təzə mal keçib. Haycan, Maksud. Haradasan?
Ne yekə kişisən, qabiliyyətin qanacağın olsun. Adam zəngiləyəndə bir salam verər, hal-əhval tutar. Hala qanım it qanına dönüb, görüşüb məsləhətləşmək istəyirəm. Gəlmişəm evinizin yanındayım, maşın yoxdur, evdə deyilsən. Yox. Həkim gildəsən? Tutalım ki, hə. Gəlsəm, ora söhbət eləyə bilərik. Nə Neynə ya, əgər məsləhətləşmək istəyirsənsə, buyur, gəl. Mən xahiş eləyərəm, Sevil xanım etiraz eləməz. Olar, Sevil xanım. Neynə, əgər sən deyirsənsə, qoy gəlsin. Sən nə vaxta gələ bilərsən? Nə bilim, uzağı yarım saatı. Buradayam, gəl, tələsmə. Aç telefonu biz tez, Şamil ilə danışaq. Yaz növrəni. Yaman gərginəmə. Çınardır, gələ. Mən qalxım yuxarı, bir sakitləşdirici adım gəlirəm. Ay, axşamın xeyir, bacı, axşamın xeyir. Can, ürəyim sağ qurban. Çoxdan gəlmisən? Hər vaxtın xeyir olsun, qadın alın. Çınar. Bacı. Sərminaz itən qızının söhbətini elədi. Yəsi də tez-tezən gəlib bezdirir onu. O da sağ deməyə ehtiyat eləyir. Yazığın halı özündə döyü. Zara söhbətini eləməyə yer yoxdur. Onu başqa vaxt eləyərik. Oradadır Sərminaz? Yox, elə indi yuxarı qalxdı. Yaxşı. Gözlə gəlinə. Çınar dava salmasa yaxşıdır. Sərvinaz, maksus zəng eləyir sənə, nə deyir? Zəng eləmir, yazıq, mesaj yazır. Deyir, qızıl tapıldı mı? Sən də cavab yaz da. Denən hələ tapılmıyım. Ta boynunu niyə pükürsən? Boynumu pükürəm, narahatam. Gör nə boy da qır qızıldı. Qaytarmalıyıq, axı Çınar. Cavab yazdın? Mesajına cavab verdin, Sərvinaz? Sinə bəndimi girov qoymuşam. Verdim, dedim, ola, qızılların tapılanda qaytararsan. Tapışırdım ki, satma. Sən Maqsudla görüşümsən, hə? Klinikaya gəlmişdi. Mən ölmüşəm, Sərvinaz. Çınar, yavaş danış, ulduz işlər. Az, qələt edir sənin iş yerinə gəlir. Mənə niyə demirsən? Çınar. Nə Çınarı? Nə Çınar o? O kim də, hansı dərənin? Belə çaqqalıdır ki, mənim aləmdən girov alır. Çınar, fəxrin canına and olsun, o istəyib eləməyib, ha? Özüm verdim, dedim əlavə baş ağrısı olmasın. Sən göz başına hərəkət edirsən, Sərvinaz. Niyə? Səhv elədim də, səhv elədim. Bəli, sən kökündə səhv eləmsən. Cövdətdən heyfimi alım deyə kökündə səhv eləmsən sən bunu. Hə, bax, onu düz deyirsən. Sən ölməyəsən, bu qalmaqal bizim başımızdan əl çəkmir də. İndi fikrin nədir? Bala, bilmirəm, əlaçsız qalmışam. Heç bilmirəm, nə inəyəm. Nə inəyəcəyik? Otuzdurub,
Başa salacağım. Başa düşür, düşsün. Düşmür. Geçsin. Ne bilir onu deylesin. Ne diyeceksen, ne deyip başa salacaksan? Ne ter yan ne diyeceğim? Ne ter yan ne diyeceğim? A adama sual verirler ki, senin kızının mermi evinde ne gezir? Oğlumun evine girdiği bastı. Acılap gelip hele benden kızıl davası eliyor. Ay Çınar, o... Ne Çınar, ne Çınar? Böyle bir götüren de oğlumun evinden götürmüşüm. Böyle hiç itirmemişim. Özüm karşılamışım. Sonra! Bak Çınar, buna göre ihtiyat eliyirdim demeye. Biz maksuttan danışırıq ha. Ha, maksut yok ey. Maksudun böyle böyük olsun. Hüneri var, yakın gelsin. Gelsin de gelsin. Ha, sen deli olmuşsan, ağlın kaçıb. Hələ sözü yad adamı demək olar. Görürsən gözlərindən din yağır. Ha, nə bilmi? Eşləndə ki, Məryəm mən axtarır, özümü itirdim. Özünü itirdin? Mən axtar. Ölməmişəm. Şərqiyə kimi ifritiyə sil vermək olar. Yanıb yoxluram, yanıb yoxluram. Mənim dilimdən bir kəlmə söz çıxmışdı, basın məni öldürürdü. Və sənin indi ağlın haradaydı, ha? Haradaydı ağlın? Adın da dedin, cürdətin adını çəkdin, dedin şəkillər kim çəkib? Hə də, başqa lazım yox idi, hamısını açdım, danışdım. Və salam, yıxdı neyimizi. Cövdət, cövdətin özü boydadır, yerin altdadır. Tanıysan ki onu? Bələdi, tanıyıram. Haradan tanıysan? Gəlmişdi Çınar ilə. Gedəndən sonra Sərvinaz əlindən dad döydü. Hadi Sərvinaz dad eləyir eləsin də. Şərqiyə ki tanımır. Şərqiyənin Cövdətlə nə davası? Şərqiyənin tanıdığı Məryəmdə ona görə deyirəm. Nətər tanıyır onu? Ha, dedi ki, münasibətləri çox yaxşıdır. Hə? Bəs nə? Münasibətləri yaxşı olmasa zəng eləyib mənə ondan soruşmaz ki. Həm də Şərqiyə dedi ki, Məryəm mənim bir sözümü keləməyib. O polis? Bu da restoran işçisi. Onlar haradan tanışdı? Ay ana, Şərqiyə dedi ki, Fəxri ilə restorana çox gəliblər. Şəxsən özüm qulluq eləmişəm. Münasibətləri pis olsa zəng eləyib məni Şərqiyədən soruşmaz. Və yaxud da soruşar, Səməd orada ya yox. Konkret. Amma bu münasibətləri yaxşı deyilə, şəkilləri də deyib. Səməd, ağlıma bir şey gəlir. Nə? Deyirəm, bu qız bizə söz eşitdirmir. Nə söz? Baxma da, o boyda həngamədən sonra ağıllı qız başa düşməlidir ki, Çınar müəllim onu oğluna almayacaq. Bu da cavandır da. Bəlkə adına söz çıxmasın deyə bizə elm eləyir. Sən nə danışsan, ayarlad? Nədir? Ola bilməz. Nə olursa, kör dövsən, keçəl dövsən. Özün də o boyda restoranın müdürüsən. Sən canı, ağzına gələni danışma. Eləyər, o yana da keçər. Çınarla Fəxrinin acığına eləyər. Eləyər ki, Fəxriyə göz dağ olsun. Ay ana. Cavandır, bala, bu saat onun beynini oynayan vaxtıdır. Eləyər, o yana da keçər. Fürsətdən istifadə eləmək lazımdır. Ay arvad, xam xəyallara düşmə. Xam xəyal mı? Hadi əşoğara, bir sarı. Tümkü. Mən nəyə özümdən çıxarsan, ha? Mənə əsəb etsən, ha? O hara bir saraydısa, nə qapısına gün daşıyırdın, ha? Fəxri də vurdu səni, ha? Qorxdun Fəxridən? Qorxdun da deyəmirəm, Qorxan, gedib orada, burada çıxı, çıxı, şəkil çəkdirməz. Nədən qorxursun? Özün niyə ucaq tutursan ki? Çınar kimi əmin var, Özü deməmişdi ki, Məryəmi al, toy eləyəşəm, maşın dalaşam, ha? Götür Şərqiyə zəng elə. Şərqiyə niyə? Sən zəng elə, deyəcəm. Zəng eləyim nə deyim, mən Şərqiyə? Denən anam Bakını tanımır. Onu Bakıya apararsan... Bakıya getmək istəyirsən? Hə. Nəyə? Elçiliyə. Sən dəl olubsan, başına hava gəlib sənə. Niyə dəl oluram ki? Elə qələt iş tutmursan ki, geri çəkilmək olmaz. Ancaq üstünə getmək lazımdır. Çinində pagon daşı ilə qız.
Ayar bak, gidip ocağın üstüne nöyük tökme. Mən deyən kimi değilse de gitmek lazımdır. Qoy bilsin ki, sen o işi pis niyetle tutmamışsan. Səməd'in canı için qara bizi basınca biz qaranı basmalıyıq. Götür, şərqiyə sən gələ. Ala, ürəkli ol. Yaxşı, zəng elə denin ki, anam səndən danışmaq istəyir. Dalsın özüm deyəcəm. Həkim bacı, gərək bağışlayasınız da. Özümlə bacara bilmirəm. Ağlım hisslərimə düzür. Gözümün qabağından getmir, yadımdan çıxmır. Oğlum, Meryem evdə yoxdur. Bilmədi, sabah gedib. Məncə işə getdi. Fikir eləməklə heç nə düzəlmir. Nə olub, qanınız niyə qaradır? Haqqınla haqqın ayağına vermək olmaz axı. Abiləmi yaxşı adamdır. Gəlin oturaq ailəlikcə məsləhətləşək, görək nə edə bilərik.